Yeni Azərbaycan Partiyası, hakim partiyadır, bura ayrı götürülür ki, bundan dövlət, millət məsələsində bir keçid üçün ağrısız gələcək xətrinə əməkdaşlıq eləyə bilərik. Əməkdaşlıq eləyə bilərik. Amma Ramiz Mehdiyev, ayrı-ayrı fərdlərindən onların da seçim eləmək. Nəvxan bəy, ilk olaraq bu Rəşad Abbasın həbsinə bağlı soruşmaq istəyirik. Bu niyə saxlanılır, səbəb nə ilə bağlıdır? Təbii ki, Rəşad Abbaslı asan yerdə deyil. Yəni, mən özüm hərdən deyirəm ki, asan yerdə deyil. Əli İnsanov bir siyasi figur olaraq təbii qoldan, bir bəzilər üçün qorxu mənbəyidir, bəzilər üçün ümid mənbəyidir. Onun köməkçisi olmaq asan iş deyil. Yəni, fəqiqə, təqib olunan bir insanın və yeni bir partiya quruculuğu ki, var bu. Burada onun bütün tapışlıqlarına birbaşa məsul olan Rəşad Abbasını ehtimal eləyirdik, gözləyirdik, mən də gözləyirəm, bir başqaları da gözləyir. Bu rejimdə, bu Azərbaycanda hər şey mümkündür. O sadəcə onun həbsi evlərindən çıxanda, bu bir qədər ayında yaşayırlar, Miqrasiya İdarəsinin arxa tərəfində 3-4 maşın olur. Yani bunu yani izləyirlərmiş əvvəldən və bunu sadəcə bunu aparıblar, qaçırıblar deyir, oğruyublar, yəni belə qoyaq da bunlardır. Hər halda Azərbaycanda bir hüquqi dövlət varsa belə olmalı deyil, elan olunmalıdır, vətəndaşdır, vətəndaş hüququ. Və 2-3 onu axtarandan sonra bu günləri hətta öz yaşadığı ərazidə olan polis bölməsi yox, başqa bir inzibati vaid olan polis bölməsi, yəni 5-ci bölmədə bəlli oldu ki, oradadır. 48 saat müddətində bunlar cavab verməlidirlər. İnzibati xətalar məcəlləsi tətbiq olunur. Amma Rəşad kifayət qədər, yəni savadlı bir olan, sakit, çox tərbiyəli, ifrat əxlaqlı, və nədən deyim, ifrat əxlaqlı. Və onun polisə müqavimət imkanları yoxdur. Sadəcə günü gün orta çağırıb, gəlib, qolunu bulub, aparırlar. Bu sadəcə bizim partiya, məyəm edə, psixoloji. İlikdir, bu. İlkidir, biz mənə arada bizim adımız çıxdı elədi, yəni mümkündür, yəni ola biləcəkdir. İddia da balaca deyil, böyükdür. Hər halda Azərbaycan cəmiyyətində kök salmış mənfi tendensiyalı komplekslərdən qurtarıb Azərbaycan cəmiyyətində yeniliklər gətirmək bizim partiyanın əsas xətlərindən biridir. Ona görə siz əvvəl dediyiniz kimi media tez-tez çıxışın olmamasını kökünə doldurur. Yəni proqramla çıxacaq, konkret təkliflərlə çıxılır, zaman-zaman da bunlar olur və Rəşad bəy də bir növ sədrin sağ əli deyir. Bütün onun gündəlik təmasda olan bir adam bununla bağlıdır. Bu psixoloji bir pressivdir. Allah Rəşad möhkəm olandı və onu hər hansı bir forma bu cür metodlarla yoldan döndərmək ola bilməz. Bir gün də İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə, polisə müqavimət maddəsi ilə bir aylıq həbs artıq üzərində oturdu. Bir qədər rayon məhkəməsində, təqribən bir 5 dəqiqənin içərisində. İndi mən məlumat verdilər, Oktay Kazımov onun vəkilliyi müqavilə bağlanılıb və apellyasiya veriləcək. Hər halda Rəşad özünü aldığımız məlumata görə görüş imkanlarımız olmayıb, özünü günahkar hesab eləmir və bunun arxasında bir siyasi iddiaların durduğu qənaətində görüşür. Rəhman bəy, sizin Əli İnsanov partiyasına qoşulmağı heç də bir mənalı qarşılanmadı. Hətta sizin fikrinə, sizin yaddaşlarınız tərəfindən bir mənalı qarşılanmadı. Siz niyə bu Əli İnsanovun yanında getdiniz? Bunu açıq edə bilərsiniz. Mən hər halda bəzi halda bilə-bilə özünü pis eləyən oğlanlardanım. Hətta bizim dostumuz mənim haqqında bir essay yazmışdı. Gerçəkdən siyasətdə bilərəkdən özünü bizdən odun içində atmağı bacaran adamdır. Mən həqiqət olan yerdə deyirəm və bizim ənənədə müxalifətdə ciddi qüsurlar var. İçində olmuşam, hətta quruculuğunda olan adamlardan biriyəm. Ayrı-ayrı hallarda ideoloji mübarizə meydanlarında olmuşuq, qütblərdə olmuşuq, savaşmışıq, ədaləti, haqqı qorumaq üçün savaşmışıq. Amma bəzi hallar yenildiyimiz anlar olur. İndiki zamanda bir ətalət var və bu təbii ki, onun məsuliyyəti həm insanlarımızın kafestəsi ilə bağlı da deyə bilərik ki, belədir. Amma eyni zamanda mövcud rejimin əks qütbü, müxalif düşüncəni qəbul etməsinin təzahürüdür. Siyasi müxalifət kifayət qədər öləzmiş bir vəziyyətdədir. Mən hər halda 10 il Borçalı Cəmiyyətində oldum və bir gün də onun sədri olaraq qalıram. Və mən bilirəm ki, resursları necə yönəltmək olar milli maraqlara. Yəni, Borçalı bir tarixdir ki, Borçalı elədiyimiz işlər var Borçalı Cəmiyyətində. Onun da təbii ki, bədəlini yaşamaqdayam, 7-ci ildə artıq, 7 ilə yaxındır və Gürcistana buraxılmaram. Burada da yeni bir o komplekslərdən çıxmaq lazımdır. Məsələn, Əli İnsanov mafiyozu deyirlər, filan deyirlər. Əli İnsanov
siyasi figurdur. Bir partinin kuruculuğunda, yapım kuruculuğunda rol oynamış adamlardan biridir. Bize de karşı olur. Ancak bugün mövki ifade edeyim. Cunasız da esir edilmişi yatıp. Bedelini ödeyip bir nöqtə o partide olmanın. Ve bu günleri o 14 illik məhbəs hayatı, orada keçdiyi yol ve onu kifayet kadar dayanıklı olması, bütün təkliflər rədd edilerek, aydın bir mövqe ki, bu rejimden Azərbaycan qurtarmalıdır, bu məni qane edir. Ve hem de fərqli qütblərin, mən her zaman onun tərəfində olmuşdum, milli maraqların, dövlətçilik maraqlarında bir arada olmasının tərəfdarı olmuşum. Ve bu günleri Daşqalaq oğlundan ola bilər, müəyyən düşərgədə, Cəlifan Məmmətli, bir zaman alıqışıyanlar olur. Evet, bu günlərdə Tahir Yaqubliyə həbs cəzası birmənalı olarak cəmiyyətdə bir mövqe qoyuldu, bu haqsız həbs olunur. Bu, sizcə bu həbslər nəyə hesablanır? Günahsız təbii ki, getdi yatdı. Və İsmail hadisələrində Tahir Yaqubli sadəcə olaraq bir vətəndaş olaraq baş verən prosesi bir gönə qalmayıb ki, bu. Nə təşkilatçıdır, nə ora-bura sürüklüyəndir. Proses mafiyaların toqquşmasıydı və o ona etiraz edən İsmaili cəmaatının etirazıydı. Bu da vətəndaş olaraq orada, ancaq orada bir fürsət düşdü ki, Tofiq Yaqublunu uzun müddət azadlıqdan məhrum eləsinlər. İndiki zamanda, bilirsiniz, mən də araba maşın sürən insanım. Qəza da olubdur, filan da olubdur, əsəbi an da ola bilər, ekstaz vəziyyəti də ola bilər. O anı artıq ciddi bir cinayət maddəsi kimi tərtib eləmək və məhkəmə düzəltmək. Bu hakimiyyətin mahiyyətindən xəbər verən bir şeydir. İnzibati xətalar məcəlləsinə görə bu məsələ həll olunmalıdır. Yəni, məhkəmənin işinə də barışdırsın, üzr xahlardan yola verilsin. Əgər Tofiq Yaqublu evdə silah hazırlayıb, həmən onun üzünə duranları öldürmək məqsədi ilə getsəydi, o tamam başqa. Onun elə maddəsi 4-3 ay var. Amma bu yol gedib, gəl bunun maşını sürsünlər və sonra da bunun belə bir məsəkə, bu rəqibə qarşı dözümsüzlük. Bu, islahat deyil. Məsələn, İlham Əliyev prezident zaman-zaman islahatdan danışırsa, bu islahat deyil, əksinə islahat ifadəsini gözdən salmağa yönələn bir addımdır. O baxımdan Tofiq Yaqublu siyasi məhbusdur, siyasi baxışlarına görə içəridədir və biz də təbii ki, onun azadlığını istəyərik və indi aldığı məlumatı görə 6-cı, 7-ci gündə aclıq elan edir. Mən də deyirəm ki, mənlə səni yanadayam, sənə dəstək veririk. Sən azad olunmalısan, sən mübarizə meydanında olmalısan, sən bizim qazimizsən, sən bizim qəhrəmanlarımızdan, qardaşlarımızdan birisən, ailə biz yaxınıyıq. Amma aclığı dayandır. Mübarizəmizin fərqli bir yollarını biz seçə bilək. Bütün hallarda mən islahat ritorikasının içərisində rəqs edilən siyasi partiyaları üzrünü tutaram ki, birinci, diyaloqunda filanında şərti siyasi məhbuslarsız Azərbaycan cəmiyyəti olan kimi ya etimad protokolu bağlayın dövlət başçısından, otursun ki, siyasi məhbusları azad edirəm, demokratik seçkilər keçirəcəm, siyasi başçını görür, təqib olamayacaqsınız və bütün partiyalara bərabər şərait yaradılacaq, mülkü cəmiyyətin bütün elementləri Azərbaycanda aparıcı olacaq, yəni səlahiyyətlərindən istifadə edib bunu eləyəcəm. Siyasi partiyalarda səndən konstruktiv əməkdaşlıq yox, konstruktiv müxalifətçilik edəsin. Amma sən bunun haqqını tapdalayandan sonra sənə bu konstruktivliyi gözləmə bu millətdən. Bu millət an gözləyir ki, daha böyük təlatümlü bir Azərbaycanı yaşayaq. Bu təbii ki, qorxuludur və onun tərəfdarı da deyil. Yaxın Bey, elə bu partiyalardan son vaxtla, səhs partiyalardan prezident aparatında şöbə müdürü görüşür. Haqq Ədalət Partiyası ilə bir görüş olubmu, bir təmas olubmu? Yox, olmayıb. Bizim adımız təbii ki, oralarda hallanır, eləyir müxtəlif. Xalqımız yaradıcı xalqdır, ondan sonra siyasi qüvvələr var, maraqlar var, qruplar var. Maksimum çalışırlar ki, Haqq Ədalət Partiyası Haqq Ədalət yolundan dönsün. Dönəsi deyil. Bizi dəvət eləməyiblər, biz yeni yaranmış partiyayıq. Bu pandemiya dövründə bizim 23-cü rayonda artıq qurultay keçirməmişdir. Yəni təsis konferans olur. Biz artıq qurultay üçün böyük bir hazırlıqlar görülür. Artıq 50-nin üstündə bizim partiyalarımız, deməli, rayon təşkilatlarımız formalaşmaqdır. Biz yəni bu işləmin məşğuluruz. Mən təbii ki, diyaloğun tərəfdarıyam. Hətta biz Haqq Ədalət Partiyası yaranmış durumu doğru dəyərləndirərək dövlət başçısına bu hökumət ki var, o rəhbərlik edir, bu hökumətin Azərbaycan xalqı üçün qorxu mənbəyi olduğu deməkdir, bölüşür və siyasi böhran var, idarə etmə böhranı var. Müvəqqəti etimat hökuməti deyəsinin müəllifi.
Yani biz Yeni Azərbaycan Partiyasına və bizlə müttəfiq olan partiyaların müvəqqəti etimad hökumətində həm islahat xəttinə yardımcı olmaq, demokratiya keçidin ən mötədil bir yolunu seçmək, o cümlədən Dağlıq Qarabağ problemində Azərbaycan insanının resurslarını birləşdirmək ən aktualdır. Bu iki məsələdə biz müvəqqəti etimad hökumət təklif edirik. Müttəfiq partiyalar sizin hansı partiyalarla müttəfiq edirsiniz? Bizim danışıqlarımız gedir, gedibdir, davam edəcək. Bizim herhalde ad çəkmək istəmirəm. Amma niyyət də bildirilib. Mənim Salat Partiyası bizlə müttəfiqlik tərəfdardır və biz onun biz biraz da geniş bir koalisyanın üzərində düşünürük. Danışıqlar yekunlaşmayıb. Digər partiyalarla təmaslarımız var. Herhalde Salat Partiyasının adını niyə çəkdim? Bizdən yəni müttəfiqlik iddialarını bildirib, təklifimizi xoş qarşılayıblar. Və biz ola bilər ki, nə zamansa iki tərəfli və yaxud da biraz da format geniş olsun, çox tərəfli sarış imzalayıb Azərbaycan dövlətçiliyinin bugünkü durumdan çıxış yolları ilə bağlı ciddi öhdəliklər götürə bilir. Bu ara Turanız Mehdiyev olayı məsələ gündəmə gəlir. Turanız Mehdiyev Əli İnsanovla bir yerdə hərəkət planından malik olduğu bildirilir. Siz necə düşünürsünüz? Əli İnsanov Ramiz Mehdiyev bir yerdədir mi, yoxsa? Yox, Əli İnsanovun təbii ki, sosial bazası az deyil. Fakt edər sosial bazası var. Yeni Azərbaycan Partiyasının qurucularındandır. Uzun müddət nazir işləyib. Yəni, aktiv adamlardan biri olur. İctimai rəyi də var. Məmmədən Pəpiyev onu tanıyırlar. Biri tənqid eləyir, laqqara görür. Bir başqası ümid eləyir. Mən məsələn bir üçün gündə onu deyirəm ki, müdirliyinlər kifayət edərdi. Yəni, hələ mən Ali Məclisin sədri olaraq mənim içindəyəm bu proseslərin. Bizim sadəcə olaraq onu, o elektoral bazanın enerjisini biz quruculuğa yönəldəcəyik. Hələ bizim müxtəlif qruplarla əməkdaşlığımız mümkündür. Yəni, Əli İnsanov faktorunun özünün isə, çevrəsində kifayət edər. Samballı isimlər var və bu günlər bizim Yeni Azərbaycan deməli Haqq Ədalət Partiyasının idarə heyətində mənlə bərabər məsələ məşhur isimlər deyək Qüdrət Quliyev, vaxtilə İqtisadi İnkişaf Naziri olub, Amerikada da o təqdim olunanlardan biri olub. İsa Sadıxovdur, mənəm, Zəminə Dünyamalıyevdir, İsfəndiyar Vahabzadədir. Bunlar herhalde təsadüfi isimlər deyillər, Azərbaycanda tanınan isimlərdir. Mənim özümün seçimimdə isə təbii ki, personanın özünün Azərbaycana baxışı, milliliyə baxışı, yəni bir Türklüyün Azərbaycanda yerləri olduğunu aydın məyəm olunmasında mövqeyi, siyasi təcrübəsi, həyat təcrübəsi, zindan təcrübəsi, bunların hamısı deyir ki, biz özümüz çıxdığımız yolu getmək qüdrətindəyik. Amma məsələn, kifayət qədər bu günlər hallanan Ramiz Mehdiyev tək deyil, bu siyasi hakimiyyət elə Ramiz Mehdiyevlərdən ibarətdir. Yəni birbaşa bu proseslərin başında 20-26 il gözləri ki, olmalıdır ki, Ramiz Mehdiyevi görmürdülər. Biz 26 ildir, artıq indi prezidentin və yaxud onun əsabələrinin ətrafında dediklərini biz 27 ildir deyirik. Azərbaycanda 5-ci kolon hakimiyyətləri deyirik. Azərbaycanda Rusiyanın canişinləri Elçibəy hakimiyyətini qəsb eləyib deyirik. 27 ildir deməli bunlar deyib talifler, indi deməli bir keçid eləmək istəyirlər. Yox, bunlar eyni mahiyyət etibarilə eyni zümrədir. Amma biz yenə də Yeni Azərbaycan Partiyası, hakim partiyadır. Bunu ayrı götürürük ki, bundan dövlət, millət məsələsində bir keçid üçün ağrısız gələcək xətrinə əməkdaşlıq eləyə bilərik. Əməkdaşlıq eləyə bilərik. Amma Ramiz Mehdiyev, ayrı-ayrı fərdlərindən onların da seçim eləmək, gələcəkdə siyasi partiya qurmaq nə ixtiyarları var, onları kimsə məhdudlaşdıra bilmir, bəlkə zindan həyat yaşayacaqlar. Amma bizim onlarla hər hansı bir formada müəmmalı, şübhəli əlaqəmiz yoxdur. Kifayət qədər Zəlimxan Məmmətli, mən Elçibəyə müavin olmuşam. Kifayət qədər şəffaf bir yolda olduğum qənaətindəyəm. Və zaman-zaman da cəmiyyətimiz bunu belə də olduğu kimi qəbul edəcəklər. Və yadınızda isə mən Tiflisdə 2010-cu ildə Heydər Əliyevin büstünün qarşısına əkili qoydum. Aləm qarışdı bir-birinə ki, bu satıldı deyəsən filan elədi. Mən daşın qarşısına əkili qoymuşdum. Niyə görə? Elmi xətrinə. Niyə görə? Zaman-zaman siyasi partiyada vərdiş elədiyimiz ki, ümumilli məsələlərdə biz bir yerdə ola bilərik. Mən Borçalıda ümumilli məsələlər siyasına daxil edirəm. Onda o daşı qarşısına əbaş əyəndə mənim içindən nələr keçdi və nələr doy elədim. Allahım məni bu imtihandan çıxar, deyiləm. Satılmaq deyildi. O cəsarət sahib olmaq idi. Mənim bu günləri Əli İnsanovla bir yerdə olmağım da
elə türklüyümlə bağlıdır və cəsarətimlə bağlıdır. Həm də komplekslərdə bu Azərbaycan cəmiyyəti qurtarmalıdır. Onunla bağlıdır. Yəni, həm də, yəni, insan bildirir ki, biz qərb yönümdür, hökumət bulacaq, bizim istiqamətimiz qərb. Son vaxtlarda Azərbaycan hökuməti Rusiya ilə bağları yavaş-yavaş qırmaq istəyir. Rusiya yönümlü şəxsləri hakimiyyətdən uzaqlaşdırır. Türkiyə ordusu Azərbaycan geniş miqyaslı təlimlərə cəlb olunur. Sizcə bu, belə bir məqamda hakimiyyəti dəstəkləmək lazımdır mı? Siz necə düşünürsünüz? Yəni, hakimiyyət birinci bəli, səmimi olmalıdır. Səmimi olması üçün, yəni onları etmək üçün bir sıra alt şərtlər var. Alt şərtlər sadəcə əlifbadır, A hərfini bilməlisən ki, sən məktəbə girəsən də. O da nədir? Siyasi məhduslara zad eləməlisən, tofiyyatı unutmamalıdır. Yəni, səmimi deyilsən. Bu böyükdə dövlətin başçısı, prezidenti bəyanat verir, parlament seçkilərinin demokratik keçməsi. Detal kimi unudaq, əsas istiqamətə baxaq. Yox, istiqamət nədir? Bugünkü gündə təbii ki, mənim özəl yazılarım olub zaman-zaman ki, cənab prezident, cəsarətli ol, bu mafiyanın üstlərinə bircə gedək, bu mənim özəl yazılarımdır. Bir kitab çalında onu çap eləmək istəyir, tarix hərhalda. Mən uzun zaman islahata tərəfdar olanlardan biri olmuşum. Hətta mənim seçkilər platformamın əsas tezislərindən biri, mən inqilab yox, islahat tərəfdarıyam, bunu mən demişəm. O da rolikimizin də əsas tezislərindən biri buydu. Amma islahatı əzmək olmaz, insanları alçaltmaq olmaz. Məsələn, dünən Qurban Məmmədovun əmlakını zor eləyirlər. Mən qaniləmdir Qurban Məmmədovun, müəyyən açıqlamalar var, filanlar var. Amma bunun əmlakının nə günahı var? Bunun evdə olan tutaq ki, bir atının, eşyəyinin, malının nə günahı var? Bunun uşağının nə günahı var? Bunun axı yaşadığı mülkünün nə günahı var? Utanmırsınız siz. Azərbaycanda nəyin əsasını qoymaq istəyir? Bolşeviklər mi gəlir görəsən? Yəni burada səmimi olmalıdır. Prezident verdiyi bəyanatların arxasında yumşalmalar getməlidir, mötədillik getməlidir. O qaldırılan iddialar, müxalifətin dili olsun, aydınımızın dili olsun, Qurban Məmmədovun dili olsun, ciddiliyə qəbul eləməlidirlər. Biri radikal deyə bilər. Bunu müzakirə masasına gətirməkdən qorxmamalılar. Yəni keçid budur. Keçid budur ki, bu insanlar danışdıqca demokratik olacaq, danışdıqca məntiq ortaya çıxacaq, danışmasaq çıxmayacaq. Bir adamın ağzıyla oynayan Azərbaycan lazım olsa, lazım olsa, lazım olsa, lazım gəlir indi. Lazım gəlir, hələ Türkiyəni bura dəvət edə bilmirlər. İndi Rusiya təbii ki, Rusiyanın kolonudur. Bu hakimiyyət Rusiyanın kolonudur. Bu parlament də eyni zamanda Rusiyanın iradəsinə uyğun olaraq, Kremlində təsdiq olan, siyahiyyə uyğun olaraq seçilən parlament üzvləridir. Bu qədər rüsvayçı bir şey Azərbaycanın başına gətirmək olardı. Mən 2005-ci ildə, 2010-cu ildə parlamentə seçilməli idi. Yəni, gerçək olaraq, hətta dedilər ki, qəzetlər yazdı, adım da var siyahıda deyəsən. Onda və bir xəbər gəldi ki, sənin adını Kremlində, Moskvada çıxartdılar adını, siyahıda. Kişi nətər olur bu? Dedi, millətçi olduğuna görə, Türk millətçisi dedi. Olmaz, qəti olmaz. Hətta Moskva mənə qarşı bir alternativ gətirdi, borçalı kökənli. O, Rusiyada iş adamı. Axırda o cavan oğlan idi, çox belə simpatik bir oğlan idi. Dedi, bəy, mənim dedi, sənin hörmətini də istəyirəm, xətrini də istəyirəm, amma mənə deyiblər, get bu dedi. Kişi kimdə boynunu aldı. Həmin adam. Yəni, bu vəziyyətdədir, amma biz təbii ki, qərb yönümlü, qərb demokratiyasını inteqrasiya eləmək istəyirik. Bu, Azərbaycan Xalq Şəkəsinin programında əksini tapan bir müddadır. Amma onlar qərbi yamanlaya, Rusiyanın pasıyla, deməli ki, dünyada bizi bir rüsvayçalı gətirdilər. Yəni, qərb demokratiyasından biz kifayət qədər alışmışıq. Ermənistan da bizi keçdi, Gürcistan da bizi keçirdi. Biz burada neft pulunu sömürmək üçün idim bunların hamısı. Və təbii ki, biz əgər hakimiyyət, gerçək olaraq demokratik dünya inteqrasiya yolunu seçsələr, bizim platforma artıq qəbul olunur və yaxud da xalq hərəkatının platforması qəbul olunur, mötədilləşmələr getsə, siyasi partiyalara bərabər məsafələrdə yanaşırsa, artıq bir qrupunu ələ alıb, bir qrup ölüləri diriltməklə siyasi partiya qurmaq olmaq. Mövcud olan siyasi partiyaları gözüm çıxdı kampaniyasını imtina eləsə, siyasi partiyaları birbaşa Ədalət Vəliyevdən alıb prezident öz yanında dərin masanı deməli, açıq tekstlə müzakirələr getməlidir. Bir round, iki round, üç round, cəmiyyət bunda fəallaşacaq. Amma islahatdan danışıb, Məhəmməd Əmir Rəsulzadəni, Əbülfəzilç şəxsiyyətini və müsavatçılığı daşqalıq eləmək artıq o demək ki, mən islahatçı deyiləm. Azərbaycanda bir islahat yolu var, Məhəmməd Əmir Rəsulzadənin yoludur. O yolu qəbul edirsə, bu islahat da onun içərisindədir. Avropa inteqrasiya da oradadır, mülki cəmiyyət quruculuğu da oradadır, çox partiyalı sistem də oradadır, hamısı oradadır. Və bu yoxdursa, sən onu deməli burada islahatdan danışıb, sonra da söyürsən bunları.
İcazə ver, mən sənə deyim ki, məni allada bilməzsən. Ola bilər ki, dağın kəlləsində bir dənə, məsələ, abuvat ilə allada bilərsən. Cənab Prezident bu cür davranmamalıdır. Əgər xoş məramlı cəmiyyətin bütövləşməsi xətti, Qarabağ məsələsində birlik, Qərbə inteqrasiya xətti, bulsa, onu gedəcək qüvvələr var, siyasi təcrübələr, insanlar var, Zəlimxanlar var, Mir Mahmudlar var, Əllər var, İslalar var. Var bu adamlar. Bu adamlar içimizdədir, meydanlardadır. İslahat komandası bunlardır. Bu komanda da durur, Elçibəyin komandası. Təbii içində beləsi də var, eləsi də var, amma mahiyyət etibarilə Məhəmməd Əmir Əsədədən qidalanan bir ordu var ki, Azərbaycanı daha gözəl və daha qüdrətli bir formaya gətirə bilər. Sizin çox böyük siyasi təcrübəniz var. Elçi bəyin müavini olmuşsunuz, Mühamud Mürəlioğlu'nun müavini olmuşsunuz, indi Əli İnsanoğlu'nun yanındasınız. Bu, Əli İnsanoğlu bu liderlər fonunda necə xarakter eləyə bilərdiniz? Mən mesela Elçi bəy təbii ki bir başqa fenomenal bir şəxsiyyət idi. Bizim bu oturduğumuz otaqda da dəfələrlə görüşlərimiz oldu. Çox ciddi diskusiya gedib, balaca uşaqlarım da balaca, indi xatırlayırlar onu. Yani, o da bir məktəb idi, o məktəbi keçdiyim yeri çox xoşbaxtı. Mən hərdən bir addım atanda onun ruhunun qarşısında bir hesabatda olmaq istəyirəm. Baxıram ki, bəy burada bunu qəbul edə bilər. Bəy deyəcək ki, doğru edirsən. Mən, bu mənim bir növ gələcəyə qurmaqda axsaqqallarımız, o cümlədən bizim ruhani dünyamızdan xeyirdom alınır. Əli İnsanov axsaqqaldır, təcrübəsi və bir də bunun milliliyi mənim üçün çox önəmlidir. Yəni, mühafizəkar bir türk kişisi. Yəni, mənim özüm də mühafizəkar adamım. Yəni, mühafizəkarlıq gerizəkarlıq deyil. Məsələn, biz milli dəyərlərimizi qorumadıqca, fəndim, biz millət olaraq əlimizdə bizi alacaqlar. Bir geyimimizə, keçimizə baxın, küçələrdə baxın, qızlarımıza, obrisine, oğlanlarımıza, geyimlə. Valla, bu biz deyilik, o biz deyilik, biz özümüzə qayıtmalıyıq. Biz o özümüzə qayıtmaq üçün mühafizəkarlıq milli dəyərlərə, milli kökə, babalarımızdan, min illərdən gələn adətənələrə sadiq olacaqsın. Biz sadiq el adamıdır. Bu baxımdan deyim, kifayət qədər də ağıllı adamdır, kifayət qədər də güclü bir aləmdir. Yəni, mən bu baxımdan deyirəm, bu qayisə etmirəm Mir Mahmud bəyli. Mir Mahmud bəyli bir özəlliyi var. Biz hətta mən bura gedəndə zəngirib xeyirdə aldım. Verirsəm, indi özü bilər. Mən əxlaqım, yəni mühafizəkarlığımdan da olaraq gəldiyim qanat olur ki, bu mənim seçimimdir. Niyə ondan icazə almalıyam, o qədər də incik allarımız olub? Yox, bu partiyanın başqanıdır, mən də onun sıra üzvüydüm axır zamanlar. Hər halda mən mənəvi borcumu yerinə yetirdim. Burada da bizi bağlayan bir mənəvi bağlılıqlar var. Artıq uzun müddət təmasda olduğuma görə səhv eləmədiyim qənaətindəyəm. Məsələn, ki, məni kimi insanlardan sıramız da genişlənəcək. Məsələn, lap belə sizi şoka salacaq figurlar da, isimlər də bizim partiyada ola bilər, yönətimdə ola bilər. Mən son Gürcistanda seçkilər, faizə seçkilər var da. Bu, bizim burada yaşayan soydaşlarımızın mövqeyi necə olur? Saqəşvili də bəyan edib ki, başnazirliyə namizəd olacaq. Bizim, bizim soydaşlarımız vəziyyəti necədir, siyasi aktivliyi necədir ümumiyyətlə? Bizim deyim orada, yəni siyasi sistemdə müxalifətin tələbi ilə əsasən proporsional seçki sistemidir, yəni partiya ilə seçim olacaq. Az majoritar dairə var. Bizim Borçan bölgəsində bir dairə var, majoritar. Və köhnə deputatlarımızda, indikilər də bir dairədə alternativlər bilmir. Mən buna ikisini normal qəbul edirəm. Yəni bu biz alternativlər bizlər isə bunun içərisindən bir güclü seçiləcək. Bir ona xoşalam ki, Saakashvili dönəmində qoyulan islahatların nəticəsi olaraq bizim bir gənclik formalaşdı. Jvaniya məktəbinə göndərdilər, bəlkə liberallaşma getdi, çox partiyalı sistem, hakimiyyət və müxalifət arasında münasibətlər, düşmənçilik yox, bir sivil məcraya yönəldi. Və həm də bizim Borçalı cəmiyyətində, Elat bayramında mühüm rol oldu orada ki, o gənclərimiz bir milli ruhla qidalandılar. Bu günləri mən seçimli eləmişəm, bir ayrıca yazım da oldu. Azər Süleymanov var, keçmiş deputat, onunla normal münasibətim var. Amma Azər Süleymanov hərdən bir yəni, davakür bir çıxışından başqa oyuna gelə bilmir. Və hətta bir başqaları var, onların da şəxsiyyəti ilə işim yoxdur. Amma mənim seçimimdə Əhməd İmanquliyev var. Siyasi figurdur, tənqidə meyillidir, hakimiyyətdən qorxusu yoxdur. El gəzib birbaşa yayımlar hər gün eləyir. Sosial problemləri, məişət problemlərini, hər bir kəndin problemlərini. Bunun işi budur, amma haqqı yeyilə gəlir, Zəlimxan kimi, mən də haqqım çox yeyilir. Haqqı yeyilə gəlir ki, o artıq bir siyasi figur yetişir deməkdir. O baxımdan mən soydaşlarımıza da dəvət edəcəm ki, Əhməd İmanquliyevə səs verin, seçim eləyəndə. Digərlərinə də müraciət edirəm ki, məndən incimin.
fəallarınız ondan çox olsa, sizi dəstəkləyəcək. Mənim üçün Əhməd İmanvəliyev nə kəndçimdir, nə qohumumdur, nə filanımdır. Amma o siyasi figur olaraq yetişmək yolundadır. Mübarizədən usanmır, haqqını yeyirlər, yenə meydana gəlir. Haqqını yeyirlər, yenə meydana gəlir. Bir də parlament tutmuşdu. Bizim Azərbaycanın əli ilə, bax bu zeyniyyətin əli ilə Svanov duzduruldu. Haqqı yeyildi, duzdurulmadı. Haqqı yeyildi. Və bələdiyyə seçkilərinin deyini ilə Marmol bələdiyyəsində yenə də meydandadır. İndi isə müxalif partiyalarda birinin regional təmsilçisidir və kifayət qədər də ağıllı olandı, milli olandı. Məsələ, o Gürcüstan-Azərbaycanlı siyam ifadəsini çoxdan unudur, oradan görür ki, Borçalı türküdür. Borçalı türkülüyü anlamı yani, türklü, millətin nümayəndəsi, adın deyir. O da bu coğrafyanın adı ilə bağlıdır. İkisi də çox önəmlidir. Özə bu, yüksək tribunalarda bunu səsləndirir. O baxımdan ona mən çox güvənirəm və soydaşlarımı da çağırırım ki, ona səs versinlər. Bu da Gürcüstanın daxil işinə qarışmaq deyil. Mənəvi bağlılığım var Gürcüstanla, həm də indiki hakimiyyətə mənim protestimin bir formasıdır. İndiki hakimiyyət dedir Gürcüstan, hökumətin bu döyüşlərində Serbiya silah, Ermənistana silah ötürülməsində rolu olduğu bildirilirdi. Bəli. Bu baxımdan Saakashvili hakimiyyətə gəlməyi, yenidən təkrar hakimiyyətlərə qayıtmağı nəyi dəyişəcək? Və Saakashvilinin bu şansı varmı? Saakashvili əgər müxalifət vahid güc olaraq parlament çoxluğunu əldə eləsələr, hökuməti formalaşdırmaq imkanları olacaq. Ya koalisiya formasında, ya özləri. İddialıdırlar ki, biz tək formalaşdıracağıq. O halda Saakashvili hər halda siyasi fiqurdur, islahatçı fiqurdur. Onun baş nazir kimi gəlmə şansı var. İkinci bir halda, yəni bir təyyarəyə oturub gəlsə, onu həbs eləyə bilərlər. Amma mən Saakashvili tipinin ona da qadir olduğunu bilirəm ki, bir də gəlsə təyyarəyə ilə indi tifizir. Yəni, həbs də oluna bilər. Bu, həbsin özünün ölçüsü, piçisi var ki, hansı nəticələr verə bilər? Gürcüstan cəmiyyəti bundan faydalana bilərmi? Əgər o hesabında fayda olacaqsa, o onu eləyə bilər. Amma yəni, dedim, hüquqi bir formada, oktyabrın axırında seçkilərdə müxalifət qalib gələcəksə, hökumətin formalaşmasında baş nazir postuna layiq namizədlərdən biri Saakashvili ola bilər. Bu da hüquqi cəhətdən onun ora gəlməsini əngəlləmə imkanları indiki hakimiyyətin olmayıblar.